dünya mediasının ən böyük və səs-küylü araşdırması hesab olunan Panama sənədlərinin yayılmasından bir il ötür. Araşdırma çıxar-çıxmaz bütün dünya mediası bu haqda danışır. İnsanlar küçələrə axışıb, adı hesabata düşən rəsmilərin istefasını tələb edir. Deputatlar öz nazirlərini parlamentə çağırıb hesabat istəyirdilər. He is letting foreign tax dodgers use New Zealand as a tax haven. New Zealand is not a tax haven. Bütün bu etirazların səbəbi bir idi. Offshore zonalarda, yəni vergidən azad və gəlir hesabatı tələb edilməyən ölkələrdə şirkət yaratmaqla vergidən yayınma, mənşəyi bəlli olmayan gəlirləri gizlətmə. Belə ölkələrdən adətən insan qaçaqmalçıları, narkotik və silah alverindən qazanılan pullar, eləcə də korrupsiya yolu ilə əldə olunan vəsaitləri gizlətmək üçün istifadə edirdilər. Panama sənədləri üzrə hesabatda azı 3 araşdırma Azərbaycan prezidentinin ailəsinə məxsus şirkətlərlə bağlı idi. Dövlət bizə diqqət göstərmir, qayğı göstərmir. Salıblar bir qaranlıq qutuya elə bil ki, bizi dinləmək istəmirlər, ya bizi görməməzlikdən gəlirlər. Bu işçilər Daşkəsərin Çovdar Qızıl Yatağında çalışırdılar. Sonradan şirkət peyda olduğu kimi də qeybə çəkilib. İndi işçilər onlara iş verənin kim olduğunu öyrənmək üçün ümitsiz axtarışladılar. Qeybə çəkilən şirkətin sahibləri, əyinlərində ən son dəblə tikilmiş paltarlar, qollarında bahalı dizayner çantaları olan tez-tez qəzet, jurnal və televiziyalarda görünən Əliyevalardı, Prezident İlham Əliyevin qızları. Panama Papers hesabatına daxil olan yeni araşdırmada isə Prezident qızlarının Emro konsorsiumunda daha 45%-lik paya sahib olduqları üzə çıxarılıb. Bununla da onların qızıl mədənindəki nəzarət payı toplam 56% edib. Panama Papers hesabatındakı başqa bir araşdırma üzə çıxarıb ki, 2003-cü ildə Azərbaycanın vergilər naziri Fazil Məmmədovla Mehriban Əliyeva birgə gizli fond yaradıblar. Fondda Bakıdakı ən böyük biznes şəbəkələrindən biri olan Ata Holdingin gəlirlərinin toplanması planlaşdırılıb. Sənədlərdən belə ehtimal eləmək olur ki, fonda indi prezidentin ailəsi nəzarət edir. Son jurnalist araşdırmaları üzə çıxarıb ki, Azərbaycan prezidenti İlham Əliyevin övladlarının Londonda azı 3 malikanəsi var. Dəyəri milyonlarla dollarla ölçülən bu malikanələr jurnalistlərin sənədlərlə sübutə yetirə bildikləridir. Üçünün qiyməti azı 60 milyon dollar olan bu mülklərin əsl sahibinin kimliyini gizlətmək üçün offshore şirkətlərdən istifadə edilib. Prezident qızlarının Londonda yeni, daha bir mülk almaq planları varmış. Panama Papers-ə sızmış məlumatlardakı şəxsi yazışmadan bəlli olur ki, həmin şirkət Londonda mülk almaq üçün müqavilə imzalamaq ərəfəsindədir. Amma araşdırma müəllifləri bu şirkətin hansısa mülk alıb almadıqlarını aşkara çıxara bilməyib. Bu araşdırmalara Prezident Administrasiyasının mətbuat xidmətindən bildirmişdilər ki, Prezidentin övladları da hər kəs kimi bizneslə məşğul ola bilər və burada qeyri-adi bir hal yoxdur. İslandiyada minlərlə insanın küçələrə axışmasından sonra başnazir istefaya getməli oldu. Başnazir hələ deputat olarkən şirkət sahibi olub. Başnazir olandan sonra isə şirkəti öz həyat yoldaşına 1 dollara satıbmış. O, burada qanunsuz bir şey olmadığını bildirsə də, İslandiya xalqı onun istefasını tələb edirdi. I'm just protesting the corruption of the government and that Prime Minister has been hiding his money in Tortola and lying about it. Belə hamımız ona qurbanıq. Bu sağ qabağım açılsa qurban kəsərəm özüm ona. Çünki o torpaqları alır. Hər kimin neyi varsa özünə qismət olsun. Yəqin ki, prezidentin haradasa neysə olmalıdır da. Panama Papers hesabatı Panamadakı hüquq firması Mossack Fonseca-dan sızmış məlumatlar əsasında hazırlanıb. Bu firma 72 hazırki və ya keçmiş dövlət başçısı da daxil, dünya üzrə minlərlə məmur və siyasətçi üçün offshore şirkətləri yaratdığına görə qlobal qalmaqala səbəb olmuşdu. 2017-ci ilin fevralında şirkətin hər iki qurucusu həbs olunub. Onların həbsinə səbəb Braziliyanın Odebrecht tikinti şirkətinin müxtəlif ölkələrin rəhbərlərinə və yüksək vəzifəli məmurlarına milyonlarla dollar rüşvət verməsi üçün offshore hesabların yaradıldığının üzə çıxması olub. Panama Papers hesabatına 214 mindən çox sənədlər daxildir. Bu sənədlər 1977-ci ildən 2015-ci ilə qədər 40 illik dövrə əhatə eləyir. Sənədlərdə dünyanın müxtəlif ölkələrindən 140 siyasətçi və dövlət rəsmisinin adı keçir.